Çox təəssüflər olsun ki, qeyd elədiyiniz kimi, seçki ilin olmasına baxmayaraq Azərbaycanda həm siyasi qüvvələrin seçki hazırlığı dəyərlərin ki, son dərəcə zəifdir və bundan öncəki ölkədə keçirilən seçkilərdə seçki fəallığın aşağı olması, seçkilərin nəticələrinin saxtalaşdırılması xalqın ümumilikdə seçkiyə olan inamını azaldıbdır. Və gözlənilən proses mən elə hesab edirəm ki, bu seçkilərdə iqtidar-müxalifət arası mübarizə formatında deyil, hakimiyyət daxili qruplar arasında keçiriləcək. Bilirsiniz ki, bugünə qədər baxmayaraq ki, seçkilərə 9 aydan biraz artıq vaxt qalır. Hakimiyyətin daxilində bir neçə namizədlə iştirakla bağlı fikir ayrılığı, mən hesab edirəm onu, fikir ayrılığı mövcuddur. Ona görə də mən bir daha fikrimi bildirmək istəyirəm ki, növbəti seçkilər iqtidar müxalifət arasında deyil, sırf hakimiyyətçi qrupların mübarizəsi fonunda keçiriləcəkdir və orada qruplar arası mübarizədə hakimiyyətin namizədinin kim olması ölkənin gələcək taleyində çox ciddi əhəmiyyətli rol oynayacaqdır. Doğrudur, biz bu arada söhbətlər gəzəcək ki, Beyrəval Əliyev Əstəhəm Sərdin verəcək və siz nə düşünürsünüz? Bu həqiqətən bir realdır bu tür. Hakimiyyətdə müəyyən dairələr bundan bağlı belə deyək, ictimai fikrə artıq özlərinin fikrini, mövqeyini ifadə edirlər, amma təəssüflər olsun ki, bununla bağlı hakimiyyət daxili mübarizə qapalı formada aparıldığından, yəni bilirsiniz ki, artıq Müsavat Partiyası, Klasik Xalq Cəbhəsi Partiyası seçkilərdə öz namizədindən iştirak barədə qərar qəbul edirlər. Ondan da öncə digər bir neçə siyasi təşkilatın belə qərarları olmuşdur. Amma qeyd elədim ki, hakimiyyət daxilində gedən mübarizə qapalı şəraitdə aparıldığına görə yalnız onlar belə deyək də üçüncülər vasitəsilə bu fikri ictimaiyyətə ötürürlər. Amma hakimiyyət daxili seçkilərə hazırlıqda fikir ayrılığının olduğu elə üçüncülər adından mətbuata ötürülən fikirlərdən də aydın olur ki, ciddi siyasi hazırlıqlar içərisindədir hakimiyyət komandası. Bu il müxalifətdə lider funksiyasını kim yerinə yetirəcək? Rəsul Quliyev artıq bu mübarizəyə başlayıb. Sizcə o liderlik funksiyasını üzərinə götürülməlidir? Açığı Rəsul bəyin daha populyar olduğu dövrlər olmuşdu Azərbaycan siyasi camiəsində bir müxalif namizəd olaraq. Mən düşünmürəm ki, bu seçkilərin favorit namizədi Rəsul bəy ola bilər, amma Rəsul bəy hər hansı bunu da daha çox Rəsul bəyin şəxsiyyətinə mən bağlamıram. Bilirsiniz ki, Azərbaycanda mövcud seçki haqqında, xüsusən də prezident seçkisinə namizədlərlə bağlı olan tələblər Rəsul bəyin namizəd kimi qeydə alınmasında problem yarada bilər. Bu səbəbdən də mən düşünmürəm ki, Rəsul bəyin namizədliyi seçki prosesində onu favoritə çevirə bilər. Amma Rəsul bəy müxalif namizədlərdən birini dəstəkləyərsə, o namizədin favoritə çevrilməsi ehtimalını daha mən real hesab edirəm.